Təəssüflər olsun ki, özünü jurnalist kimi təqdim edib, şəhid ailələrindən müəyyən məbləğ tələb edən dələduzların sayı nə birdir, nə də ki, iki. İTV-nin adından da sui-istifadə edərək dələduzluq edənlər barədə məlumatlar olub, biz İTV olaraq sizə müraciət edirik ki, bu kimi hallarla rastlaşdığınız zaman ilk olaraq hüquq mühafizə orqanlarına, daha sonra isə bizə məlumat verəsiniz. Elə sizin məlumatlarınız sayəsində İTV adından sui-istifadə etmiş dələduzlar ifşa olunmuşdu. Yeri gəlmişkən, indi həmin sürjeti bir daha sizə təqdim edirik. Özünü İTV-nin əməkdaşı kimi təqdim edən iki nəfər dırnaqarası jurnalist polis tərəfindən saxlanılıb. Bu barədə birazdan ətraflı danışacağıq. Hələlik isə onu deyək ki, İctimai Televiziyanın adı ilə müxtəlif rayonlarda çəkiliş apararaq dələduzluq edən şəxslər barəsində ilkin məlumatları yerli sakinlər çəkiliş qrupumuza bildirmişdi. Bundan sonra sözü gedən xəbərin sorağı ilə həmin şəxslərin izinə düşmüşdü İTV xəbərin çəkiliş qrupu. Qısa müddət ərzində müəyyən edə bilmişdik ki, özlərini İctimai Televiziyanın əməkdaşları kimi təqdim edən şəxslər müxtəlif vaxtlarda Cənub bölgəsinə səfər edərək dükanlar, iaşə obyektləri, tikinti materiallarının satıldığı obyektləri özlərinin gəlir mənbəyinə çevirmişdilər. Belə ki, qanunsuzluqların olduğunu əsas gətirərək hədə-qorxu yolu ilə sahibkarlardan pul tələb ediblər. Əks halda çəkilən görüntülərin televiziyada yayımlayacaqları ilə hədələyiblər. Kətdə gördüm çəkiliş aparırlar. Mən də yaxınlaşdım buna. Deyirlər İctimai Televiziyadandır. Yaxşı yaxınlaşdım bunlara, dedim ki, salamlaşdım bunlarla. Bunlar bildirdilər ki, biz İctimaidən gəlmişik. Kimin nə problemi var, onu həll eləyirik. Onların əlində iki dənə mikrofon vardı. Biri qara mikrofon, biri isə sarı mikrofon. Sarı mikrofonu stulun üstünə qoyurdu. Ya da balaca sumkası vardı, sumkasına qoyurdu. Qara mikrofonla danışdırırdı. Sonuncu dəfə Biləsvar rayonunda öz çirkin əməllərini davam etdirməyə çalışan söz gedən şəxslər hətta bir sıra vətəndaşları aldadaraq onları işə düzəldə biləcəklərini də bildiriblər. Özü də pul müqabilində. Deyiblər ki, gözləyin biraz, məşğulluqda müraciət edin, qeyd edəcəksə köməklik eləyəcəyik. Ha, bu isə bir neçə yerə zəng elədi ki, onu orada işə düzəldəcək və orada bir rəhbərliyi ilə danışdı, özü aylıq əməkdaşı 500 manatdır. Öyrəndik ki, İctimai Televiziyanın adı ilə biri qadın, digəri kişi olan iki nəfərdən ibarət dəstə son bir həftə ərzində Lənkəran, Cəlilabad, Biləsvar rayonlarında silsilə dələduzluq əməlləri törədiblər. Növbəti dəfə öz çirkin əməllərini icra etmək istəyən şəxslər Cəlilabadda ələ keçiblər. Siz İctimai Televiziyanın adına bölgədə yaşayış obyektlərinə daxil olursunuz. Polisi müşahidə ilə dırnaqarası jurnalistlər ifadələrinin alınması üçün şöbəyə aparılıb. Məlum olub ki, özünü İTV-nin jurnalisti kimi təqdim edən xanım Ağcabədi rayonunda qeydiyyatda olan, lakin Kürdəmirin Xırdaparay kəndində yaşayan Mikaylova İlahə Bəbir qızıdır. Dediyinə görə birlikdə əlbir olduğu Seymur adlı şəxs isə onun sürücüsü, operatoru, həm də həyat yoldaşıdır. Hazırda faktla bağlı Cəlilabad rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar aparılır. Adları çəkilən şəxslərin tələsinə düşən vətəndaşlar Daxili İşlər Nazirliyinin 102 çağrı mərkəzinə bu barədə məlumat verə bilər. Rəhman Məlikov, İTV Xəbər, Cəlilabad.